Ben niye bayram günleri, bakın bu mukaddes bayram günlerinde Bakı'da binlerden insan belə deyək də, lap sosial məsafəni Evet. qoruyaraq məscidlərdə ibadət eləməsin. Yani bunu düşünmək lazımdır. Mən demişəm bir daha təkrar idman zallarının açılmasından Evet. bağlı. Yani insanlar artıq idmançılar bir tərəf. Adi insanlar, Evet. minlərlə insan var sağlam həyat Evet. tərzi keçirmək Geçirmiyorlar. istəyirlər. Evet. Ya artıq o zallar açılmalıdır. En azı açıq havada artıq toy şənliklərinin keçirilməsinə imkan verilməz. Bakıda kifayət qədər şadlıq sarayları var ki, həyətləri var. Açıq havada qoy toyunu eləsin də bu insanlar. Valla biz siz kadrlara bakırsınız da kapalı mekanlarda da toy kimi banketler olur, Banketler, restoranlar. ad Bir de günleri yani falan. bu ne kafadır, ne yanaşmadır. Elə özler de yok biz elə. Arkadaş icazı olan olub, ölen öləcək, onsuz da qalan qalacaq. Yani zaten bir toyla güvenilsin, dəyişecek. Toylara imkan vermek lazımdır artık. İdman zalları açılsın, məscidler açılsın, digər məhdud diyetler artık yavaş yavaş ara. Metronu açın daha kurtarın da. Esas Metroda metro. Zuhal müəllimdən biz açılış gözləyirik. Bu da deyir ki, məşq eləyirəm. Nə deyir, o təlimlər keçirəm. Ya da Təlimlər. deyir ki, 97 qəpiyə başa gəl. Esas Abi, mən metro. soruşdum. Belki hazırlaşırlar artımı. Az, Belki açanda bu artık o birisi qiymətlə bizə mesaj təqdim yok. edəcəklər. Mesaj Mümkündür mü? aslında cəmiyyət tərəfindən elə qəbul olmuş. Belki. Durduğu yerdə kim soruşdu ki, Zuhal müəllimdən, Zuhal Kim Əliyev bunu desən, ben sən metroda Nikə adam başa başına gəlir. neçəyə başa gəl. Sən kimə maraqlısın? Sən xalqa nə vaxtdan hesabat verənsən? Elə hesabat verənsən, ver görüm neçə vaqon almışsan, neçəsini satmışsan, orada belə deyək də o inventardan çıxarılan məhsulları harda satmışsan, alqı satdığı tendenləri necə eləmişsən, belə hesabatlısansa onları ver. Sadece insanımız düşündük ki, bize yazanlar da onu yazırlar ki, Tural Bey, deyirlər ki, yəqin ki, bu Eşitdirirlər ərəfədə bəli. artık ki, hamımız təşnəyik ya ki, metro açılsın. Deyirlər ki, bax, qiyməti nə olsa biz zaten Yok. razılaşacağız Buna mən o düşünürüm ki, 50 variantla. qəpik, artıq 30 qəpikdir, 50 Bəli, qəpiyə qaldırmaq istəyirlər. Yəni 97-ni eşitdirirlər ki, Eşitdirib 50-ni 50-yə. eşitəndə şükür eləyək də deyə buna da şükür. Psixolojinin Yəni o səhvdir, 30 qəpikdən baha ola bilməz. İnsanların Bəli. cibinə hesablanmalıdır, qardaş. 30 qəpiyin özü də bahadır. Məsələn, dünyanın bir çox yerlərində o metroya girişlər güzəştlər var. Məsələn, bir saat ərzində bir insan metrodan 3 dənə istifadə eləyəndə hər dəfə ucuzlaşa gedir. Çünki, və ya da gündəlik kart ala bilər insan. Məsələn, 60 qəpik verə bilər, bir günlük metroya giriş çıxışsa məhdudiyyəti olmadan istifadə eləyə bilər. Düzü limitsiz və ya da lap 1 manat elə. Amma qardaş, sən hər dəfə girib çıxanda 30 qəpik və ümumiyyətlə metronun vəziyyətində nə gündədir? İntervallar nə qədər məsafə var? Metronun özü 60-cı illərin qatarları da elə.